Hörmətli sağsöz sevərlər, dəyəri dostlar, hər birinizi Dünya Televiziyasında Sazımız Səsi Saz yarışmasında xoş gördük. Və bildiyiniz kimi, hər həftənin ikinci günləri, axşam saat 22:00-da elə doğma kanalımızda Dünya Televiziyasında Sazımız Səsi Saz yarışması artıq efirləriniz olacaq hər həftənin ikinci günləri. Və bugün mənim dəvətimi qəbul edib, bura əziyyət çəkib gələn xalqımızın dəyəri və hürmətli sənətkarlarını salamlayıram. Hər birisi xoş gəlib. Birazdan təbii ki, geniş məlumat təqdimat olunacaq, əlbəttə ki. Və bugün artıq bildiyiniz kimi, hörmətli sağ söz sevərlər, dəyərli dostlar, 3 nəfər bizim gözəl, istedadlı iştirakçılarımız var, duelçilərimiz var. Bugün onların hər birini dinləyəcəyik ayrı-ayrılıqda. Və elə buradan onların hər birinin ustadların, müəllimlərin və valideynlərinə dərin təşəkkürümü bildirirəm. Və Fidan xanım, söz sizdədir, buyurun. Axşamınız xeyirli olsun. Təbii ki, bugün gözəl bir gündür əslində, çünki belə deyək də, bu gözəl verilişin, Sazımın Səsi yarışmasının artıq ikinci günüdür ki, yayımlanır və duelçilərimiz də məlum oldu. Düzdür, indi onların arasında güclü rəqabət gedəcək, amma o demək deyil ki, biri güclüdür, digərləri zəifdir, xeyr. Buradakı uşaqların, hətta əyləşən, bax, mənim qarşımda, yanımda əyləşən bütün uşaqların hər biri istedadlıdır. Hər birinin çox gözəl səsinin avazı, tembri var, hər birinin çox gözəl texnikası var, çünki özümüz də izlədik, canlı yayımdır indi, amma YouTube kanalından izlədim. İnanın, çox böyük zövq aldım. Afərin sizə uşaqlar, afərin. İstəyirəm hamı üçün, bütün uşaqlar üçün alqışlar gəlsin. Və dueldəki iştirakçılarımıza da uğurlar diləyirəm. Əziz tamaşaçılarımız, onların bugün bu dueldə yəni qalib olması sizin əlinizdədir. Onlardan çox sizin əlinizdədir, çünki bu SMS yarışmasıdır. Bu qədər. Çox sağ olun, Fina xanım. Geniş belə çıxışınız üçün təşəkkür edirəm. Və icazənizlə, hörmətli dostlar, biz hörmətli müstəri heyətimizi təqdim edərdik. Bizim elə, belə deyək, Azərbaycan aşıqlıq sənətində böyük izi, dəsti xətti olan, elə mənim də bir əmi qədər, bir müəllim qədər, ustad qədər çox istədiyim hörmətli Şahak müəllim İncəli xoş gəlib, səfa gətirib. Var olasın hər zaman. Və eyni zamanda xalqımızın böyük sənətkarı, gözəl insan, gözəl sənətkar, sözün əsl mənasında sənətkar, hörmətli Avdı müəllim Musayev. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Buyurun, Fidan xanım. Bəli, Xırdalan Şəhər 11 illik musiqi məktəbinin saz müəllimi Sahil Qurbanov. Alqışlar istəyirəm. Qeyd edim ki, Sahil müəllimin də burada iki tələbəsi var. Biri Teymurdur burada əyləşib, digəri isə Kamaldır, duelçilərimizdir, duelçilərimizdən biridir. Digər müsifimizdə salamlayaq və xoş gəlmişsiniz deyək. Sumqay Şəhər Bülbül adına 2 saylı Uşaq İncəsənət Məktəbinin müəllimi Nurlan Məmmədli. Və Sumqayıt Musiqi Kollecinin saz müəllimi Elçin Rəşidoğlu. Hər biriniz xoş gəlmişsiniz, çox sağ olun, var olasınız və mən zalda əyləşən hürmətli tamaşaçılardan, iştirakçılarımızdan və hürməti sənəkarlarımızdan xahiş edirəm. Gəlin bizim bu ulu sazımızı, müqəddəs sazımızı biz ürətən alqışlayaq. Yaşasın sazımız, sözümüz və sazımızın, sözümüzün keşiyində duran sizlər kimi sənətkarlar. Bəli. Hər biriniz var olasınız. Elə İzləyicilərimiz də var olsun. Bəli. Çox sağ olsunlar ki, izləyirlər bizi. Bəli. Bizə çox xoşdur. Sevinirik ki, bizim verilişimiz baxımlı verilişdir. Bəli, çox sağ olun, Fidan xanım. Və elə artıq başlayaq bizim duelçilərimizdən. Hörmətli tamaşaçılar, bizim burada əyləşən üst duelçilərimiz, mən böyük əminliklə deyə bilərəm ki, uca Allahın köməyi ilə, icazəsi ilə gələcəkdə bax, bu iştirakçılarımız, duelçilərimiz bizim xalqımıza aşıqlıq sənətində böyük bir, belə deyək, yeniliklər gətirəcək, böyük bir izlər qoyacaq. Və elə sözü verək ilk olaraq Rafiz Afiqoğluna. Rafiz, xoş gəlmişsən. Sən də buyur mikrofona öz səsini istə. Dəyərli tamaşaçılarımızı salamlayıram. Ustadlarımızı salamlayıram. Azərbaycandan, Şirvandan, əsasən də Kürdəmirdən səs gözləyirəm. İnşallah yaxşı olacaq. Uğurlar. Və Rafiz qardaşımızı deməli müşahidə edəcək Balabanda Orxan və Nağarada elə mənlə də illərdir çiyin-çiyinə çalışan hörmətli Fusol qardaşımız. Müzik
ah elə bir də gəl. Şirin gülüşünə, sözünə. Şirin-şirin gülüşünə, sözünə. Zalım qurban gülə gülə bir də gəl. Zalım qurban gülə gülə. Mi boda dağlar yanağında can yerinin rəngi var yanağında can yerinin rəngi var bənziyirsən qızıl gülə bir də gəl Sən sevmə, qoy belə yolsun Mən sevim, sən sevmə, qoy belə yolsun Sənə sev deməyə nə cürətim var, ay əmmal, ay əmmal Ürək özündür özüm bilərsən Mənim səyəhdimdə sədaqətim var Gəl anam qurban ey Ölürəm Gülüşünlə gözüm gülsün ay bəri Çölüm gülsün, sazım gülsün, ay pəri Çölüm gülsün, sazım gülsün, ay pəri Zalmısın, bən ah delə bir də gəl Zalmısın, bən ah delə bir də gəl anam qurban Və qeyd edeyim ki, Rafizin SMS kodu 8-dir. 8 yazıb, 1 səs üçün 82-101-ə, 10 səs üçün 82-110-a, 20 səs üçün 82-120-yə göndərə bilərsiniz. Bir də onu da qeyd edeyim ki, ola bilər ki, kart hesabı ilə istəyirsiniz səs göndərmək. Onun üçün number1.az saytına daxil olursunuz və sevdiyiniz, dəstəklədiyiniz iştirakçının SMS kodunu qeyd edib səs göndərirsiniz. Çox sağ olun, Fidan xanım. Və növbəti iştirakçımız Röyal Ayazoğlu. SMS kodu da 10-dur. Röyal da alqışlayaq, uğurlar arzu edək. Röyal, kimin tələbəsən? Mən Nurlan Məmmədli. Nurlan Məmmədli. Ustadlarımı salamlayıram. Mən Azərbaycanlardan səs gözləyirəm, Gədəbəylilərdən səs gözləyirəm. Sənə uğurlar arzu edirəm. Sağ ol. Buyur, meydan sənindir. Hey, listen.
qanana qurban olur. Oltu keçdə hər dərədən, şikar ötürməz bərədən, baxan kimi işarədən tez qanana qurban olur. Kimi döyülmərəm, bir qanmaza əyilmərəm, yüz qanana qurban olum. Adına da minnətdarıq. Var ol, var ol. Kodu da, deməli SMS kodu 10-dur. Deməli yenə deyirəm, number 1 saytına daxil olub kartla da iştirakçılarınızı dəstəkləyə bilərsiniz. Eyni zamanda SMS kodunu yazırsınız iştirakçının və 1 səs üçün 8201-ə, 10 səs üçün 8210-a, 20 səs üçün 8220-yə göndərirsiniz. Uğurlar arzu edirəm hər bir iştirakçımıza və sıradakı iştirakçımız Hacıxanov Kəmal. Alqışlayaq. Kəmal, bir dəqiqə tələsmə. Sən də buyur öz səni istəyənlərdən, öz dəstəyini istə və ustadını salamla. Hər kəs salamlayıram. Buradan ekran qarşısında əyləşən izləyiciləri, dəyərli sənətkarlarımızı salamlayıram. Mən Xırdalan şəhəri 11 illik musiqi məktəbindən qatılmışam. Buradan saza və sözə dəyər verənlərdən, öz xalqımdan, Qərbi Azərbaycandan, Göyçə mahalından mənə dəstək olmasını istəyirəm. İfadə edəcəyim hava, ruhani, sözləri Aşıq Ələsgər. Çox sağ ol, ver mənə. Aşıq olub diyar-diyar gəzənin, əvvəl başda pür kəmalı gərəkdir
Oturub durmaqla ədəbim bilə mərfət elmindən dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el içində pak otura, pak dura, dalısınca xoş sədalı gərəkdir. Danışdığı sözün qiymətin bilə, kəlməsindən ləl gövhər süzülə, məcazi danışa, məcazi gülə, tamam sözün müəmmalı gərəkdir. Ələsgər haqq sözün isbatın verə, əməlin mələklər yaza dəftərə, hər yan istəsə baxanda görə, təriqətdən bu sevdalı gərəkdir. Hacıxanov Kamal, SMS kodu 12. Kamalı dəstəkləmək üçün SMS kodunu 12 kodunu yazıb, dediyim number one saytına daxil olaraq kart hesabı ilə və Azərsel nömrələri ilə göndərə bilərsiniz. Bu qədər əziz tamaşaçılarımız. İndi istəyirəm sizə baş sponsorumuz haqqında danışım. Ümumiyyətlə, bizim bu verilişimizə, yarışmamıza sazı, sözü sevən insanlar, belə deyək, əhatəmizə baxın, belə insanlar yığışıblar. Bu bizim üçün çox sevindirici haldır. Həm də qeyd edeyim ki, bu yarışmamız, bu verilişimiz bilavasitə maarifləndirici xarakter daşıyır. İstəyirəm buna görə də bir alqış gəlsin. Çünki bunun özü də bir xidmətdir tamaşaçılara. Bəli, əziz tamaşaçılarımız, baş sponsorumuz Hacıxan İnşaat Şirkətindən danışım. Hal-hazırda Hacıxan İnşaat Şirkətində endirimlər və kampaniyalar davam edir. Bura yaxınlaşın, plakatı göstərək, hədiyələrlə dolu endirimlərdən rahatlıqla faydalana bilərsiniz. Kvadratı 299 manatdan başlayan qiymətlərlə mənzilinizin təmirini Hacıxan İnşaat Şirkətinə həvalə edə bilərsiniz. Tikinti və təmirlə bağlı müraciətləriniz üçün 050-546-11-99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və istəyərdik, nümayəndəni dəvət eləyək, Hacıxan İnşaat Şirkətinin nümayəndəsini dəvət eləyək. Əsmər xanım. Buyurun, Əsmər xanım. Siz də xoş gəlmişsiniz. Ora gələn yoxsa buradan bildirim oradan məlumatları. Oradan da danışa bilərsiniz. Salam, hər birinizi salamlayıram. Axşamınız xeyirli olsun. Buradan bizi izləyən hər kəs salamlayıram. İştirakçılar üçün də xeyirli, uğurlu olsun. İnşallah layiq olan qazansın deyirəm. Müslər həyətimizi də salamlayıram, dəyərli sənətkarları.
axşamınız xeyirli olsun deyirəm. Bizi izləyən hər kəsə, izləyicilərə onu bildirmək istəyirəm ki, Hacıxan İnşaat şirkətində hal-hazırda bütün təmir paketləri endirimdədir və bol hədiyyələrimiz var. Kampaniyalarımızdan, endirimlərimizdən faydalanmağa tələsin deyirəm. Çox sağ olun Əsmər xanım. Təşəkkür edirəm. Müsəriyyətiniz. Hə. Əsmər xanım, çox sağ olun. Siz də çox sağ olun ki, gəlmisiniz. Çox şadıq sizi verişimizə görməyimizə. Və bizim üç gözəl iştirakçılarımızın ifasından sonra artıq sıra bizim hörmətli sənətkarlarımıza, müsəriyyətimizdədir və mən mikrofonu ötürüm sənətkarlarımıza. Şahik müəllim, sizdən başlayaq elə. Axşamınız xeyir olsun, çox dəyərli gözəl günün iştirakçıları və bizə televiziya qarşısında əyləşib bizə baxan tamaşaçılarınızı salamlayıram. Axşamları xeyir olsun. Bu sazlı, sözlü, gözəl məclisə baxmaqlarını arzu edirəm. İnşallah irəliləyən dəqiqələrdə gözəl ifalar olacaq. Anar müəllim var ol. Allah canını sağ eləsin ki, birlə gözəl bir layihə ərsəyə gətiribsən. Çox çətin işdir və şərəfli bir işdir. Var çox sağ ol, Şahik müəllim. Çox sağ olasınız. Canınız sağ olsun. Maşallah, iştirakçılarımız da ki, gözəl, hamısı gözəl yerində ifaları, hər şey qaydasında. O Şirvanlı balası Rafiz. Rafiz gözəl oxudu. Rafiz biraz o siz tərəfdə də, yəni Şirvanla oynamaq var. Ona biraz da üstünlük versən daha yaxşı olar. Oynamağını biraz utancaqlığı burax. Yaxşı oyna. Royal balamız da maşallah olsun. Yeri yerində. Hər şey öz qaydasında. Maşallah oxudu dübeytini. Ustadımızın sözünü oxudu. Əkbər babamızın sözünü oxudu. Canı sağ olsun. Ustadına bərəkallah. Sən şagirdin elə mi Nurman? Hə, maşallah. Əla halaldır. Hə, qaldı Kemal balamız. Kemal da gözəl ifa elədi ruhani. Maşallah olsun. Şehir demək ixtisas yerində. Nə demək olar? Sağ olay sahib. Canın sağ olsun ki, belə bir gözəl şagirdin, tələbən də sənin tələbəndir. Allah canını sağ eləsin. Mən də gözəl qardaşlarımızı hamısını salamlayıram. Və bunların hərəsi bir istedadlı bir şəxsdirlər. Allah canına hərəsi bir məktəbdə dərs deyir. Allah sizi qorusun, canınız sağ olsun. Həməşə sazımıza, sözümüzə bax belə dəyər verin. Var olun. Bir daha Allah xeyir versin bu gözəl layihəmizə. Elə bil ki, iştirakçılarımızdan keçən dəfəkindən elə bil nəsə əlavə varımızdı, yenə var. Keçən dəfə üzrü səbəbdən gələ bilməmişdilər. Burada da öyle, bəli. İki nəfər iştirakçımız inşallah təqdim edəcək. Sabit Qazaxıl da gəlib. Sabit da xoş gəlib, Murad da xoş gəlib və Murad da elə bir bizim ustadımızın nəvəsidir ki, böyük bir ustadımızın Aşıq xanların nəvəsidir Murad. Buradan da ustada rəhmət, əlbəttə. Ustada rəhmət. İndi bir azdan Muradın ifasını dinləyəcəyik. İnşallah qulaq asarıq. Buyur Avd. Avd müəllim, buyurun söz sizlərdir. Çox sağ olun. Axşamınız xeyir olsun, mən də salamlayıram bütün tamaşaçılarımızı və Anar müəllim sizə uğurlar arzu edirəm. Gözəl bir layihə təşkil edirsiniz. Burada bu balalarımızın qucağında saz varsa, biz hər zaman bura dəstək olmalıyıq, bu gənclərimizə dəstək olmalıyıq mütləqdir. Bunun hərəsi doğru da ayrı-ayrılıqda hərəsinin özünün istedadı var. Yəni, bunların yaşına görə İfaları çox gözəl idi. Mən hər üçünə uğurlar arzu edirəm. Xoşum gəldi. Müəllimlərinə də can sağlığı arzu edirəm ki, bu yəni uşaqlarla, körpə uşaqlarla işləmək, bu sənəti öyrətmək çox çətindir. Böyük adama nə var ki, böyük adam qarşında oturar, onunla elə danışa-danışa başa salarsam yolunu izini o elə. Amma bu uşaqlarla ki, belə əziyyət çəkirlər, öyrədirlər uşaqlar, çox sağ olsunlar, çox çətindir. Bu uşaqların yaşına görə də ifa bu ifalar çox çox yaxşıdır. Bəli, bəli. Uğurlar arzu edirəm. Var olun. Var olun. Çox sağ olun, Adım müəllim, minnətdaram. Nurlan müəllim, siz də buyurun. Salamlayıram hər kəsə, axşamınız xeyir olsun. Mən də ilk öncə ekran qarşısında yerləşən bütün tamaşaçılara və bura zəhmət çəkib gələn tamaşaçılara, sənəsi yoldaşlarımıza, Əsmər xanım və gözəl aparıcılar, hər birinizi salamlayıram. İştirakçılarımıza hər birinə uğurlar arzu edirəm. Ustadlarımız iştirakçılar haqqında sözlərini dedilər. Mən də hər birinə uğurlar arzu edirəm. İnşallah layiqli olan qazansın. Var olasın. Salam müəllim, buyurun. Axşamınız xeyir olsun. Mən də hər kəsi salamlayıram. Bizim dəyərli müsiflər heyətini salamlayıram. İştirakçılara uğurlar arzulayıram. Təbii ki, bu bir yarışmadır.
kimin SMS-i çox olarsa, kimin istedadı daha yaxşı olarsa, o da qalib olar. Hər birinə uğurlar. Çox sağ olun. Elçin mənim, buyurun. Mən də salamlayıram, anar qardaşım. Sizləri, gözəl sənətkarlarımızı, tamaşaçılarımızı salamlayıram və iştirakçılara da hər birinə uğurlar arzulayıram. Rafiz gözəl oxudu, ayaq şəşəngi ifə elədin. Bir balaca səsində, ya bilmirəm, qaçmalar var idi. İnşallah gələcəkdə ona fikir verərsən. Yəqin ki, Qəlbinur müəllim hazırlayıb da. Hə, Aşıq Qəlbinur, salamlayırıq efir vasitəsilə. Gözəl ifə elədin. Və Royal da gözəl ifə elədi. Dubeyti, səsi də maşallah yerində idi. Xırdalıqları da gözəllədin. Kamal da ruhani ifə elədi. Aşıq Ələsgərin gələşdi qoşması. Və anar qardaşım, bilirsiniz də o gələşdi qoşması ümumiyyətlə aşıqlığı sazı götürən hər bir kəs o qoşmanı bilməlidir. Belə deyək, o aşıqların ant naməsidir. Necə həkimlər Tibb Universitetini bitirəndə Hipokrata and içirlər, jurnalistlər Həsən bəy Zərdabını ziyarət edirlər. Bu 5 bənd Ələsgərin o şeiri də aşıqların ad naməsidir. Onu gözəl dedin və ruhanində gözəl ifə elədin. Uğurlar olsun hər birinizə. Sağ olun, Necim mənim. Çox sağ olun. Əsma xanım, sizin necədir bu saz, söz sizin üçün? Necə təsir bağışlayır? Çox gözəldir. İnsan qulaq astıqca zövq alır. Onu qeyd edim ki, hal-hazırda ən kütləvi musiqi istiqamətlərindən biri pop musiqidir. Və burada olan gənclərin, yəni bu yaşda onların saza, sözə, aşıq sənətinə həvəsləri varsa, həqiqətən yəni bu mükəmməldir. Onların müəllimləri sağ olsun ki, sənətkarlar sağ olsun ki, onlara bu sənəti sevdiriblər və sevə-sevə öyrədiblər. Onların hal-hazırda burada olmaları, bu gözəl şəkildə ifa eləmələri özü böyük bir uğurdur. Dəyərli sənətkarlara həqiqətən təşəkkürlər düşür. Sağ olun, Asmar xanım. Çox sağ olun, minnətdaram sizə. Və mən Murad İbrahimov, buyur gəl. Deməli, mən Muradı burada təqdim eləməliyəm və özümə borc bilirəm. Salim əlim, zəhmət olmasa mikrofonlar mı? Hörmətli sazımızı, sözümüzü sevərlər və hörmətli, dəyəri, qiymətli dostlarımız. Murad bizim böyük bir ocağın yetirməsidir, davamçısıdır və bəs elə demirlər ki, ustad olunan şəhərdə olmaz. Sən elə bir ocaqda böyümüsən ki, Murad, sən və o sazın da Xanlar əmi sazdır, düzdürmü? Hə, bu saz da elə bizim Xanlar əmi ustamızın, Allah rəhmət eləsin, Xanlar əmi sazıdır. Aşıq Xanlar əmi, Allah rəhmət eləsin, ruhu şad olsun və sən də çox sağ ol ki, o sənəti bugün yaşadırsan. Və mən sənin ifalarını dinləmişəm, çox layiqi şəkildə davam etdirsən, maşallah olsun. Allah Azər qardaşımıza rəhmət eləsin, Azər Xanlar əmi, Allah rəhmət eləsin, böyük sənətkar idi bizim. Saz aşıqlıq sənətimizə böyük izlər qoydu. Ruhu şad olsun. Və meydan sənindir. Sən də salamla səni izləyənləri. Buyur. Müsləm salamlayıram. İştəkdələrim salamlayıram. İnşallah yaxşı veriş olacaq. Uğurlar amaya. Sağ ol, Murad. Buyur, meydan sənindir. Nə ifa etsən? Baş istəyir. Buyur. Mikrofon yaxşıdır sənə. Gəl, biraz yaxın dur. Thank you.
Murad Sərər. Murad, çox sağ ol, yolun açıq olsun. Uğurlar arzu edirəm. Çox sağ ol. Rafiz Afiqoğlu, SMS kodu 8. Yenidən istəyirik səhnəyə alaq sizi. Rafiz, buyur. Sən bir təzədən salamla, bir də tamaşaçılara. Mikrofon buradadır. İstə, səs istə tamaşaçılarından. Qoy dayanmadan səs göndərsinlər, dueldə qalib olasan. Mən burada. Bunu? Nömrə 1 məntiq müəllimi etibar Lətifridən səs gözləyirəm. İnşallah yaxşı olacaq. Hansı bölgədən qatılmışsan? Hardan gəlmişsən? Kürdəmir rayonun Şiryan kəndindən qatılmışam sazımın səs yarışmasına. Hansı təhsil ocağının? Ustadlarına salamla. Ustadların sahib İsmiyev və Qəlbinur İbrahimli salamlayıram. 34 nömrəli uşaq musiqi məktəbini qurtarmışam. Hamıya salamlar. Bütün kollektivə salamlar. Sizin kimi istedadlı iştirakçılar, belə gənclər yetişdirirlər. Sağ olsun. Və bizim həm Qəlbinur müəllim, həm Sahib müəllim çox istedadlı bizim bu günləri saz ifaçılığımıza bu gün böyük uğura gətirirlər. Hər birinə salamlayıram buradan. Var olsunlar. Sağ olsun. Götür yazım üstünə Götürüm dastan yazım üstünə Bahçeler kendimiz Güldü yaylaqlarım meyve bağlarım Güldü yaylaqlarım meyve bağlarım Her şeyden azizdi bize Gözəl dilə qəşəydi kəndimiz Kəndimiz, kəndimiz, kəndimiz Kəndimiz, kəndimiz, kəndimiz Nə gözəl dilə qəşəydi kəndimiz Almalı heyvalın adı kəndimiz Bor məhsulu çöllərin Aşıqiyəm səni quran əllərin Nə xoş əsir günün ayın illərin Nə xoş əsir günün ayın illərin Zimistanım dönüb yaza kəndimin Zimistanım dönüb yaza kəndim Kəndimiz, kəndimiz, kəndim Kəndimiz, kəndimiz, kəndim Nə gözəldi, nə qəşəydi kəndim Almalı heyvalın ardı kəndimiz Hər qarış torpağın daşın Odur ki, dağlardan uçadır başın Qızıldı hər qarış torpağın daşın Odur ki, dağlardan uçadır başın Şakirə müslünə min dastan qoşun Şakirə müslünə min dastan qoşun Layıq sən şeyirə sözə kəndi Layıq sən şeyirə sözə kəndi Kəndimiz, kəndimiz, kəndim Kəndimiz, kəndimiz, kəndim Nə gözəldi, nə qəşəydi kəndimiz Sağ ol, var ol. Təşəkkür
Təşəkkür edirik. SMS kodu 8, Rafiz Afiqoğlu idi ifa eləyən. Digər iştirakçımızı dəvət eləyək. SMS kodu 10, Röyal Ayazoğlu. Buyur, Ayaz, Röyal. Röyal, danışmaq istəyirsən, səsdir. Buyur. Mən Röyal Ayazoğlu. Kamera bax, kamera bax. Mən Röyal Ayazoğlu, çalacağım və şahsı Köroğlu Cəngidir. Uğurlar, uğurlar. SMS kodu 10 idi Röyalın. SMS kodu göndərdin. Səs dayanmadan qalib eləyin. Digər iştirakçımız Hacıxanov Kamal. SMS kodu 12-dir. Buyur, Kamal. Kamal, sən də buyur. Və mən SMS-lərə bir diqqət salmaq istəyirəm. Hörmətli tamaşaçılar. Hal-hazırda, deməli, Rafiz Afiqoğlu üçlük dueldə birincidir. Alqışlayaq iştirakçılarımızı. Kamal, sən də buyur. Mən yenə öz xalqımla, dəyərli xalqımla mənə dəstək olmasını istəyirəm. İfa edəcəyim Hava Naxçıvani, sözlərim Şahil Azaflı. Üstadın salamı, bir dəstək olun. Üstadım Aşıq Sahil Qurbanov. Eşq olsun Sahil müəllim. Bəli. Həməşə uşaqlar, yadda saxlayın. Səhniyə çıxanda birinci müəllimlərinizi və valideynlərinizi. Çünki bugün sizin hər bir hansısa bir deyək, kiçik və ya böyük uğur qazanmağınızda bilavasitə müəllimlərinizə və valideynlərinizə belə deyək, minnətdar oluruq. Gəlin alqışlayaq müəllimləri və valideynləri. Sağ olsunlar. Buyur Şamal. Thank you.
Ağarmayın ay saçlarım amandır. Düz İlqarın sədaqətin eşqinə ağarmayın ay saçlarım amandır. Qəm çəkər ürəyimə saldın qara xal ləkə ant verirəm saf vicdanı məsləkə ağarmayın ay saçlarım amandır Qalın bir yana Gənclik getdi Oldum dəli divana Deyəcəklər dözənmədi hicrana Ağarmayın ay saçlarım amandı Ağarmayın ay saçlarım amandı Mikail Azadlı Axşamınız xeyir olsun, hörmətli və dəyərli, saza, sözə dəyər verən dəyərli insanlar. Cavid, sən də xoş gəlmişsən. Bizim gözəl qazaq elimizdən gəlmişsən sən də, bizim sazın sözün diyarı. Buyur sən də, salamla. Axşamınız xeyir olsun, hörmətli və dəyərli, saza, sözə dəyər verən dəyərli insanlar. Hər birinizi bu gözəl sazımın səsi adlı müsabiqəmizdə xoş gördük. Hörmətli və dəyərli musiflər heyətini salamlayıram, ustadlarımızı salamlayıram və mənim gələcək sənət yoldaşlarımı salamlayıram. İçi özüm qarşıqlı hər birinə uğurlar arz edirəm. Ay, maşallah. Və siz də çox sağ olun ki, belə gözəl bir sazımın səsi adlı müsabiqə yaradırsınız. Sağ ol, Cavid. Və bu gözəl layihəyə də, bu gözəl müsabiqəyə də məni seçibsiniz. Məni layiq görürsünüz. Sağ ol. Allah sizlər var eləsin. Anar müəllim, uğurlarınız həmişə bol olsun. Sağ ol, var ol. Mən gözəl Azərbaycan xalqımı salamlayıram. Ozanlar yurdum, şairlər yurdum, qazağımı salamlayıram. Və atababa yurdum, şıxlımı və şıxlılarımı salamlayıram. Gözəl. Mən sevənlərdən dəstək gözləyirəm. Gözəl Azərbaycan xalqımdan dəstək gözləyirəm. Ozanlar yurdum, şairlər yurdum, qazaqlarımdan dəstək gözləyirəm, şıxlılarımdan dəstək gözləyirəm. Allah elimiz obamızı var eləsin. Sağ ol, Cavid, buyur. Nə ifadə etsin, abimdir? Və mən istəyirəm icazənizlə Dubeyti havası üstündə. Rəhmətlik Qurban müəllimin gözəl şiirini səsləndirəm, icazənizlə. Buyur, meydan sərindir. Uğurlar, uğurlar. Maşallah. Torpağın
çəksəm də cəfasını, çox sürmüşəm vəfasını, müdam şənli çavasını, çalasıyam bu torpağın. Talasıyam bu torpağın. Dararın səyi sərsəmi, İncitməsin qoy qəlbimi, Düşmənli şəhmar kimi, Çalasıyam bu torpağın. Osman kimi əsəriyəm, Mehdi kimi kəsəriyəm, Vurğun kimi hasarıyam, qalasıyam bu torpağın. Hər çağında Allah rəhmət eləsin Qurban müəllimə bir daha Qurban təkdir hər çağında Aranında, yaylağında Öləndə də qucağında qalasıyam torpağın Qəbirdə də qədəsini alasıyam torpağın Allah elimizə bağımızı var eləsin Maşallah. Sən gələcəyin böyükdür. Bəli, bəli. Gələcəyin sənətkarıdır da, maşallah. Mən bir daha gözəl Azərbaycan xalqımdan, elimdən, obamdan dəstək gözləyirəm. Səs gözləyirəm. Sağ ol, var ol. Uğurlar, uğurlar arzu edirəm. Bilən xanım, buyurun. Çox sağ ol, Cavid. Təşəkkür, Cavid. Yenidən istəyirəm dönüş eləyim. Bizim baş sponsorumuz Hacıxan İnşaat Şirkəti ilə bağlı nəzərinizə çatdırım. Əziz tamaşaçılarımız, baş sponsorumuz Hacıxan İnşaat Şirkətində endirimlər və kampaniyalar davam edir. Hədiyələrlə dolu endirimlərdən rahatlıqla faydalana bilərsiniz. Kvadratı 299 manatdan başlayan qiymətlərlə mənzilinizin təmirini Hacıxan İnşaat Şirkətinə həvalə edə bilərsiniz. Tikinti və təmirlə bağlı müraciətləriniz, müraciətləriniz üçün az əvvəl qeyd elədiyim kimi 150 deməli müraciətləriniz üçün 050 546 11 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İstərdim bizim Hacıxan şirkətinin nümayəndəsi Əsmər xanıma bir sual verim. Təmir paketləriniz haqqında məlumat verərdiniz zəhmət olmasa Əsmər xanım.
Təmir paketlərimizin qiyməti, ümumiyyətlə ekonom təmir paketimizin qiyməti 299 manatdan başlayır. Standart təmir paketimiz 350 manat, komfort təmir paketimiz 450 və VIP təmir paketimizin qiyməti isə 550 manatdan başlayır. Hədiyyələrimiz və endirimlərimiz bütün təmir paketləri üçün keçərlidir. Onu da qeyd edeyim ki, hal-hazırda hədiyyələrimiz sırasına tikintidə layihə və təmirdə dizayn şirkət tərəfindən müştərilərimizə hədiyyə olunur. Ondan əlavə yeganə inşaat şirkəti Hacıxan İnşaat hattadır ki, xarici təmir paketimiz var. Bunun isə qiyməti kvadratı 700 manatdan başlayır. Orada tikintidə layihəni, təmirdə isə dizaynı şirkətimizə xarici dizaynerlər vasitəsindən edir. Oradakı olan kvadratı 700 manatdan başlayan təmir paketimizdə dizaynerlərimiz və ustalarımız, həmçinin orada istifadə olunan materiallar xaricdən gətirilir. Təşəkkür edirik. Buyurun. Çox sağ olun. Endirimlərə görə də təşəkkür edirik ki, bu da bir köməkdir xalqa. Tamaşaçılara. Əzmə xanım, bir daha təşəkkür edirik, çox sağ olasınız. Və istəyərdim bizim Avdı qardaşımız, Avdı müəllim buyursun. Bir sizdən bir aşıq havası istəyirik. Siz də xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Əsriyəm, Mehdi kimi kəsəriyəm, vurğun
Sənin kimi hasarlıyam, qalasıyam bu torpağı. Müəllim, çox sağ olun. Maşallah olsun. Əsl ustad ifasıdır. Var olasınız. Çox sağ olun. Təşəkkür edirəm sizə. Əziz tamaşaçılarımız, istəyirəm bax bu dueldə əyləşən iştirakçılarımıza bir-bir söz verim. Həm müraciətlərini eləsinlər, sizlərdən səs istəsinlər. Həm də yenə də çox yaxşı olar ki, özünüz haqqında məlumat verin, təhsil ocağınız haqqında, yenə ustadlarınız haqqında. Çünki onların əziyyətini, haqqını itirmək olmaz. Mütləq qeyd etmək lazımdır. Həm də valideynlərinə də təşəkkür edirəm. Hamınızın valideynlərinə təşəkkür edirəm ki, baxın, burdan gəliblər, hətta bölgələrdən gəliblər. Bəli, bəli. Allah sizə var eləsin. Təşəkkür edir ki, belə arxasında dayaqsız bu uşaqların gələcəyini düşünürsünüz. Ona görə bir sözlə alqışlar sizə. Rafiz, birinciliyi qoruyub saxlayırsan. Ona görə təşəkkür elə səni dəstəkləyən insanlara, həm də ki, səs istə. Yenə səs istə ki, bunu bilmək olmaz. Oynayır səslər. Buyur. Mən Kürdəmir rayonun Şiryan kəndindən qoşulmuşam. Ustadlarımıza təşəkkürümü bildirirəm ki, bizim kimi gənclərin yanındadır. Sonra mənə dəstək olan Kürdəmirə salamlarımı göndərirəm. Ustadlarına salamla. Ustadlarım Qəlbinur müəllimə, Sahib müəllimə salamlarımı göndərirəm ki, azdan çoxdan nə isə öyrədiblər, ortaya çıxa bilirəm. Bütün Azərbaycana güzel, salam güzel. Göndərəm. Azərbaycanla, Şirvanla, bütün zonadan, Gədəbəy, Tovuz, bölməyək. Hər zonadan səs gözləyirəm. Sağ ol, Rafiz. Uğurlar arzulayıram, qardaş. Çox sağ ol, uğurlar. Yolun açıq olsun. Ya, sən də buyur. Salamlar tamaşaçılarını. Tamaşaçıları salamlayıram, ustadlarım. Ustadlarıma salamlayıram. Nurlan müəllimə şəxsi təşəkkürümü bildirirəm. Mən Gələbəydən səs gözləyirəm. Azərbaycanlılarda səs gözləyirəm. Uğurlar, uğurlar. Kəmala ötür mikrofonu, zəhmət olmasın. Kəmal, buyur. Sən də salamla. Hər kəs salamlayıram. Müəllimim Aşıq Sahili salamlayıram. Buradan öz əziz xalqımdan, saza sözə dəyər verənlərdən, təhsil aldığım Xırdalan şəhəri 11-lik musiqi məktəbindən, müəllimlərimdən, hər kəsdən mənə dəstək olmasını istəyirəm. Çox sağ ol. Uğurlar, uğurlar. Buyurun, Fidan xanım. Uşaqlar, siz necəsiniz? İzləməkdən belə zövq alırsınız, hə, yoldaşlarınızı. Lap yaxşı. İstəyirəm bu balaca qızlar, xanımlara yaxınlaşım. Siz də danışın bir balaca, özünüz haqqınızda. Salam, mən burada başda müsullər heyrət olmaqla televizor qarşısında yerləşən bütün izləyiciləri, tamaşıçıları və burada olan bütün iştirakçıları salamlayıram. İştirakçılara uğurlar arzulayıram. İnşallah qazanarlar. Təhsil aldığım 30 sayı tam orta məktəbin direktoru Afiq müəllimindən və müəllimələrimdən dəstək gözləyirəm. Həmçinin sinif yoldaşlarımdan və bütün zəngilanlılardan dəstək gözləyirəm. Ay maşallah. Uğurlar, uğurlar. Fidan xanım, çox özür istəyirəm Fidan xanım. Belə mən də sumu qayıtdı. Hə, mən yox, vaxt demirəm. Elə 34 dedim də gözəl elə. Mən də elə həmin məktəbi bitirmişəm. Oran məzunuyam mən də. Oradan bütün heyətini salamlayıram, bütün müəllim və direktor heyətini salamlayıram. Buyur. Bizdən də salamlar. Sağ olsunlar ki, sizin kimi bir məzun yetişdirdik. Hər kəsə salamlar. Mən Raya Pirnəzərova. Başda Qərbi Azərbaycan olmaqla hər kəsdən səs gözləyirəm. Əvvəlcə sizə təşəkkür edirəm. Can, sağ ol, çox sağ ol. Qeyd edeyim ki,
Qaya bizim elə layihə rəhbərimiz, həm də mənim həmkarım, Anar müəllimin tələbəsidir, şagirdidir. Bəli, başlayaq səndən. Mən İmamquliyev Elvin. Mənə dəstək olanlara təşəkkür edirəm. İlk öncə tamaşaçılarımızı salamlayıram. Müsiflər heyətini salamlayıram. Sağ ol. Və ustadım Anar Laçınıya təşəkkür edirəm. Sağ ol, Elvin. Valideynlərimə təşəkkür edirəm. Mənə dəstək olanlara təşəkkür edirəm. Çox sağ olsunlar. Bəli. Uğurlar, Elvin. Elvin də Rayada Nərimanov Mədəniyyət Mərkəzində təhsil, musiqi təhsilini, bax, o ocaqda təhsil alırlar. Həqiqətən, orada o qədər istedadlı uşaqlar, gənclər, yeni yetmələr yetişib ki, buradan bir daha salamlarımızı və təşəkkürümüzü bildirmək istəyirəm oranın bədii rəhbəri Kifayət xanıma. Bəli, salamlıdır. Əziyyəti danılmazdır. Bəli. Çox gözəl müəllim, peşəkar insan, peşəkar müəllim, necə deyim, bədii rəhbərdir. Allah sizi var eləsin, Kifayət xanım. Biraz tesiz, tesiz. Axşamınız xeyir, hər birinizi salamlayıram. Bizi ekran qarşısından izləyən bütün tamaşaçılara öz təşəkkürümü bildirirəm. Mən Həsənzadə Elvin Nailoğlu, Cədəbəy rayonunun İnəkboğan kəndində anadan olmuşam. Cədəbəy rayonunun Darikənd Folklor Klubunda Saz Dərnəyinin üzvüyəm. Müəllimim Aşıq Toğrul Cədəbəylini tanıyanlardan səs gözləyirəm. Atam Nail Dağlaroğlunu tanıyanlardan səs gözləyirəm. Təhsil aldığım 19 saylı Kəlbəcər Məktəbinin direktoru Nofər Şirinov başda olmaqla bütün müəllim kollektivindən səs gözləyirəm. Sağ ol, gözəl. Ustadığını da salamlayırıq, atağını da salamlayırıq. Nail qardaş, axşamınız xeyir, hər birinizi salamlayıram. Müəllim Aşıq Toğrul Cədəbəli salamlayıram. Və saza doğulub boya başa çatdığım Cədəbəlilərdən və saza söz dəyər verən bütün Azərbaycan xalqından səs gözləyirəm. Keçən həftə mən birinci oldum. Və istəyirəm ki, bu gündə sənin gəl səhniyə ilə, sən gəl səhniyə, bizim iştirakçılarımız danışsın və sonra sənlə başlayaq Allah Qosifanla. Hazırlaş səndə. Salamlayıram burada hər bir kəsi, dəyərli müsiflər heyətini, biz izləyən tamaşaçıları, axşamınız xeyir olsun. Hər kəsdən səs gözləyirəm, Qazaq Aksaf elindən səs gözləyirəm, Borsal elindən səs gözləyirəm. Məni dəstəkləyənlərdən səs gözləyirəm, məni tanıyanlardan səs gözləyirəm. Hər bir iştirakçıya uğurlar, duelistlərə də uğurlar. Yaxşı olan qazansın. Amin. Salam, mən Əvəzkör Vəsət. Mən ilk öncə bütün Azərbaycan xalqını salamlayıram. Dəyərli münsiflər heyətimizi salamlayıram. Ekran qarşısında bizi izləyən hər bir tamaşaçımızı salamlayıram. Mən böyük boya başa çatdığım Şəmkir rayonunun 20-aşlı kəndindən dəstək gözləyirəm. Sağ olsunlar, dəstək olurlar. Şəmkir rayonunun özündən dəstək gözləyirəm, qonşu kətlərdən, Şiştəpə kəndindən, Morul kəndindən, Zəyəm Cırdaxan, hər birindən dəstək gözləyirəm. Və əlaxsus mənim ustadım Aşıq Vüqar Şəmkirlini salamlayıram və mənim ustadlarım, müəllimlərin 20-aşlı Sirxan, şair Sirxan 20-aşlı, mənim şah ustadım. Buradan salamlarımı göndərirəm, onun təşkilatçılığı ilə mənə elm obam dəstək olur, var olsunlar. Allah canlarını sağ olasın. Sağ ol. Çox sağ ol. Ötür yoldaşına mikrofonu. Buyur, buyur. Sən də səs istə, danış. Qalx ayağa. Həyəcanlanma. Səni də izləyən tamaşaçıların var, sənin də dəstəkçilərin var. Onlara üzünü tut və səs istə. Valideynlərinin səs gözləyirəm. Tovuzlardan səs gözləyirəm. Ustadın kimdir? Ustadım mən özümür gəlmişəm. Ay, nə gözəl. Sağ ol. Çox yaxşı, uğurlar sənə. Adının, soyadını, onu da qeyd elə, qoy hamı bilsin. İbrahimov Murad, SMS kodum 15-dir. Ay, sağ ol, Murad. Salam, axşamınız xeyir olsun. Axşamın xeyir. Ustadların hamısını salamlayıram. Mən Məhərrəm Obnuran. Böyüyüb boşa çatdığım yerdən Cədəbəy rayonundan səs gözləyirəm və bütün Azərbaycandan səs gözləyirəm. Salam əziz dinləyicilər və tamaşaçılar. Mən Mirzəzadə Sənan. Mən Qərbi Azərbaycandan səs gözləyirəm. Elimdən, obamdan səs gözləyirəm. Buradakı bütün müəllimlərimizi salamlayıram və yoldaşlarımı salamlayıram. Təşəkkür. Uğurlar. Sağ ol. Buyur. Cavid. Hər birinizi bir daha ürəkdən salamlayıram.
Mənim gözəl Azərbaycan xalqımdan dəstək gözləyirəm. Qazağımdan, qazaqlarımdan, elimdən, obamdan, şıxlarımdan dəstək gözləyirəm. Allah elimizi, obamızı bir daha var eləsin. Sağ ol, Cavid, çox sağ ol, uğurlar. Axşamınız xeyirli olsun, mən də hər birini salamlayıram. Dəyərli münsiflər heyətimizi, ustadlarımızı, sizlərin hər birini salamlayıram və bütün iştirakçılarımıza uğurlar arz edirəm. Mənim SMS kodum 2 və bütün saza sözə dəyər verən insanlardan Qərbi Azərbaycandan, Göyçə mahalından, Vedibasar mahalından dəstək gözləyirəm. Və Aşıq Sahil Qurbanov dəyərli ustadımı da salamlayıram. Buyur. Hə, Sənan, bir dəqiqə başlama, mənə bir xatırlatma eləyim. Deməli, hörmətli tamaşaçılar, keçən həftə bizim həftəmizin ən çox SMS toplayan Sənan, deməli, Həsənov Sənan oldu və bizə də belə qayda var yarışmamızda. Bu həftə SMS-lərdə kim qalib olursa, deməli, gələn həftə o bir nömrə eləyir və meydan sənindir. Çeşmə başında, çeşmə başında gözüm bir ala göz xanıma düşdü, xanıma düşdü. Atdım üzcan oxun, ay qız, ay qız, ay qız, ay qız, dəydi sinəmdən, dəydi sinəmdən. Qəmzələri Allah, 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 Allah canıma düşdü, canıma düşdü, canıma düşdü, canıma düşdü. Təylədim, leyl, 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 dərdimi bildi, dərdimi bildi. Gördüm, həm gözəldi, həm əhli dildi, həm əhli dildi. Başını buladı, Allah, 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 gözünü. Gözündən güldü, gözündən güldü. Güləndə qabası canıma düşdü, canıma düşdü, canıma düşdü, canıma düşdü. Sən təbibsən, leyl, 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 mən yaralıyam, mən yaralıyam. Dedi nişanlıyam, oğlan, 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 öz yamalıyam, öz yamalıyam. Sındı qol qanadım, Allah, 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 yanıma düşdü, yanıma düşdü, yanıma düşdü, yanıma düşdü. Çox sağ ol, Sənan, minnətdaram. Yox, onu düeldə. Vaxt yoxdur, düeldə deyərsən. Oldu mu qalam? Düeldə deyərsən Lakusa və bizim hörmətli sənətkarlarımızın bir rəyinə laq çalıcı olaraq xahiş edirəm. Hə, buyurun.
Bir daha çox sağ ol Anar müəllim. Çox sağ ol. Sağ eləsin. Gözəl lahiyyə görə. Maşallah. Mən belə başa düşürüm. Qənaət bəxşdir Anar. Hər şey qaydasındadır. Maşallah uşaqlar. Gözəl oxuyurlar. Gözəl sazın çalır, ifasını eləyir. Cavid də ki, maşallah qan elədi. Halal Cavid sağ. Canın sağ olsun. Gələcəyin parlaq olsun. İnşallah. Bax, bu gözəl qardaşlarınla, gözəl bacılarla bir yerdə gələcəyiniz uğurlu olsun. Canınız sağ olsun, var olun. Çox sağ olun, var olun. Adana, buyurun. Mən də bir daha təşəkkür edirəm. Mənə da vaxt ayırdınız, bir havada mənə oxudum. Uşaqlarımız da oradan da, bayaq Şahik qardaşım dedi. Demək ki, Rafizə dedi, ondan sonra Rafiz oynamağı daha da artırdı. Uğurlar arzu edirəm. Hər üçü gözəldir, hər üçü, yəni xalqımız diqqət arsınlar, səs versinlər. Cavid bağlamıza da uğurlar arzu edirəm, yenə həməşəşi kimi. Burada Xanlar əmmin növəsini mən gördüm. Allah Xanlar əmmiyə də Azər qardaşıma da rəhmət eləsin. Onu gördüm, çox duyğulandım. Ona da uğurlar arzu edirəm, o bağlamıza da. Gələcəyi parlaq olsun inşallah. Bütün demək olar ki, Azərin barmaqlarını götürübdür. Hə, maşallah, maşallah. Uğurlar arzu edirəm. Bütün uşaqların hamısını uğurlar arzu edirəm. Çox sağ olun, Avdu müəllim. Nurhan müəllim, buyurun. Qısa olaraq. Bütün iştirakçılara bir daha uğurlar arzu edirəm. Ümumi ifalar yaxşı idi, müəyyən qüsurlar var idi. Əsas fikrimi rüyalə demək istəyirəm, öz tələbəm olduğuna görə, biraz ifanda çox sürətdə yol verirsən. Onu biraz aradan qaldır, hər birinizə uğurlar arzu edirəm. Var olun. Sağ olun, müəllim, buyurun. Çox sağ olun. Bir daha mən də iştirakçılara uğurlar arzulayıram. Və mənim şagirdim Kamal hal-hazırda dueldədir. Aşıq sənətinə, saza sözə dəyər verən insanlardan dəstək gözləyirəm. Dəstək olsunlar. Hər birinə dəstək olsunlar. Təbii ki, amma bir şey var da, indi mən tələbəmə daha çox səs istəyirəm göndərsinlər ki, qalib olsun. İnşallah. Sağ olun, Salim müəllim. Elçi müəllim, buyurun sizdə. Mən də hər bir iştirakçıya uğurlar arzulayıram. Rafiz Şakir gözəlləməsi ifelədin kəndimiz sözləri ilə. Yaxşı oxudun. Bax, bu ikinci ifanı yaxşı oxudun. Səsin də yerində oldu. Hərəkətlər də yaxşı elədin. Ondan sonra Royal Cəngi Koroğlunu oxudu. Sənə də uğurlar arzu edirəm. Gözəl ifelədin. Və Kamal da Naxçıvanını Azaflıdım, Kar Azaflının sözlərini dedi. Uğurlar olsun. Gözəl, hər biri gözəl idi. Təbrik edirəm hər birini. Sağ ol, etsin mənim. O Cavid balamızı da mən təbrik edirəm. Bax, mənim xoşum gəlir Anar qardaşım elə olanda. Ümumiyyətlə, aşıq utanmaz. Bəli. Saz sinədə varsa utanmaz. Utandınsa onda aşıq olan bilmərsən. Halal olsun. Gözəl, Allah saxlasın. Maşallah. Və o Murad, hə. Allah saxlasın, doğrudan da Allah rəhmət eləsin ustad Aşıq Xanlar əmiyə, Aşıq Azər Xanlar oğluna, Allah rəhmət eləsin Amin. Hər birinə. Doğrudan da o mənbəyəxları sahil qardaşıma dedim ki, musiqi dilində belə bir söz var, dedim ki, o if eləyəndə. Dedim, o Muradın ifasından Azərin iyisi gəlir. Bəli, bəli, düz tamamilə doğru. Allah ömür versin sənə Murad, var olun. Əsma xanım, siz də buyurun. Mən bir nüans qeyd eləmək istəyirəm ki, sonda qalibə Hacıxan İnşaat şirkəti tərəfindən xüsusi hədiyyələr olacaq. Ona görə də hər kəs öz iştirakçısına səs versin. Çox sağ olun. Təşəkkür edirik, Əsmər xanım. Bəli, istəyirəm Rafiz Afiqoğlunu dəvət edin səhnəyə. SMS kodu 8. Buyur, Rafiz, sənin ifanı dinləyək. Alqışlar gəlsin, əziz tamaşaçılar. Təşəkkür edirik. Karşımda durmuşsan, zirveleri bile karşımda durmuşsan. Anam sene kurban ay sar köyüne, anam sene kurban ay sar köyüne. Meleği sen çıkmışsan cele bağına, meleği sen çıkmışsan cele bağına.
rişvəsinə nazına, doymaq olmur rişvəsinə nazına, bərəkəli kimi xoş avazına, bərəkəli kimi xoş avazına. Yer vurduyur bəndi yahtı üzündən, yer vurduyur bəndi yahtı üzündən. Elə bildim doğdu ay sar köynə, elə bildim doğdu ay sar köynə. Göndər gəlsin əsgərin xələtin, göndər gəlsin əsgərin xələtin. Eyləməməyin zaysar köynə, eyləməməyin zaysar köynə. Eyləməyin zaysar köynə, eyləməyəməyin zaysar köynə. Röyal Ayaz oğlu kod, SMS kodu 10. Buyur Röyal. Röyal, nə fəl etsən? Səni də dinləyək. Ay, maşallah. Yaxşıdır belə. Dur. Buyur. Kodu 12, Kəmal. Kəmal, buyur, səni də ifanı dinləyək. Mikrofonu cələ bilsən. Biz alqışlayaq Kəmalı. Yaxşıdır belə.
biz alqışlarımızla, tamaşaçılar isə SMS koduna səs göndərməklə dəstək olsunlar. Ana baş endirər, Məhəmmədə tabe olan Qurana baş endirər. Özü birdir, adı min bir, vəhdahu əlla şərik. Əhli mömin görə bilməz, pühana baş endirər. Ölməyincə bu sevdadan, çətin dönəm sanam. Həqiqətdən dərs almışam, şəriətdən söz qanam. Şahi mərdan sayəsində, elm içində ümmanam. Dəryaların qaydasıdır, ümmana baş endirər. Biçarı aşqa ləşkər, olma elmə nabələd. Danışanda doğru danış, sözün çıxmasın qələt. Az qazandın, çox qazandın, beş arşın, ağdı xələt. Var dövlətə baş endirər, əfsanə baş endirər. Hörmətli bizim tamaşaçılarımız, artıq bizim belə deyək, duyetçilərimizin ifası bitdi. Hər üçü gözəl ifalar, nömrələr göstərdi. Mən bir daha müəllimlərinə minnətdaram. Çox sağ olsunlar, var olsunlar və burada əyləşən bütün hörmətli ustadlara təşəkkür edirəm. Hər biriniz çox sağ olun. Əsmər xanım, çox sağ olasınız, var olasınız. Bütün dostlara minnətdaram. Fidan xanım, buyurun. İstəyərdik ki, Anar bəy, düzdür, indi birazdan SMS-lərin nəticələri açıqlayacaq, amma açıqlamadan öncə istəyərdik ki, bəli, sizin ifanızda gözəl bir musiqi dinləyək, bir sənətkar kimi, müəllim kimi, bu gözəl verilişin layihə rəhbəri kimi, həm çox də mənim həmkarım, yəni çox professiyanı özünüzdə cəmləmişsiniz, maşallah olsun. Siz də var olasınız, çox gözəl, maşallah olsun, gözəl aparıcılıq qabiliyyətiniz var, çox sağ olasınız. Siz də bizim dəvətimizi qəbulləmişsiniz, gəlmişsiniz bura, əziyyət çəkmişsiniz. Gəlin, Fidan xanım, bir alqışlayaq, örmət xanımlar. Var olasınız. Hə. Elə, Röyal, sazını versən, mən bir ifa eləyim. Thank you.
Təşəkkür edirəm, var olasın. Var olasın. Bəli, siz də sağ olun, gözəl balalar. Sağ olun, Fidan xanım. Çox sağ olun. Və elə gəlin sizdən, sizin köməyinizlə bərabər bir yerdə. SMS-ə stop deyək. Amma stop deməmişən öncə bir sayaq, şey, operator bizim Yaqub qardaşdan xahiş edir, o həyəcanlı mahnını versin. Bəli, biz də artıq həyəcanlı anlar artıq başladı. Ha. Diqqətli olun. 10 9 8 7 6 5 4 3 2 1 Və SMS-lərə stop. SMS-lərə stop. Hə, SMS-lər artıq bu dəqiqə hazırlanacaq və bizə görəcəyik. Mən istəyərdim Şahak müəllimə bir də bir bölüşərdiniz bugünkü bizim verilişlə bağlı. Bir daha bax, gözəl balaları hər birinə uğurlar arzulayıram. Allah canlarını sağ eləsin. İnşallah kim layiqdirsə birinci yerə çıxacaq. Amin, amin Şahak. Allah var eləsin, hər birini gözəl ifa eləyirlər. Hər biri, bax, gözəl fidan balaları. Balaca qız balalarımız. Mən keçən dəfə baxdım, bizim gözəl saz çalırlar, oxuyurlar, oxuyanda var. Və Cavid Hüseyin bir həmkarın da var, biləyirsəm, el oğlumuz, bir qazaqlımız da var. Ha. Bax, orada oturan da qazaqlımızdır, o da şıxıldandı. İnşallah ona da dəstək gələr, kinizə də dəstək gələr. Eşq olsun Azərbaycanın bütün bölgələrinə. Özgə var mı qazaq? Maşallah, maşallah. Hər bir bölgəmiz bizim üçün əzizdir. Bəli, bəli, bəli. Ancaq yəni Cavid keçən verilişdə burada olmamışdı. Ona görə Cavidi təqdim elədim ki, yəni desinlər ki, Cavid özü də Qazaxdan buyurub bura. Birinci dəfə. Sinə dəftərdir o uşaq. Maşallah olsun. Bəli, bəli, Allah saxlasın. İnşallah yaxşı olar hər. Sən həmişə qalibsən, onsuz da Cavid. Bütün maşallah kanalları gəzirsən, hamı səni tanıyır. İnşallah burada da uğurlarım bol olar. Bütün hər birinizə uğurlar arzu edirəm. Sağ olun. Siz də sağ olun. Çox sağ olun. Uşaqlarımız hamısı bu efirə çıxıblarsa bu yaşında, hamısı qalibdir. Məyus olmasınlar qətiyyən. Daha da prinsipal olsunlar ki, yəni burada uda bilmədim, gələn müsabiqənin birində udacam. İndi kimə qismət olacaqsa, utsun kim çıxsa, yəni sən də qalibsən ki, bu efirdəsən. Sürpriz. Uğurlar arzu edirik. Hamısına uğurlar uşaqlarım. Əziz iştirakçılar, hər birinizə uğurlar arzu edirəm. Avdu müəllim dediyi kimi, Şahik müəllim dediyi kimi, hər biriniz qalibsiz. Bugünə qədər gəlibsizsə, bu seçimdən keçib burada iştirak edirsinizsə qalibsiz. Nə ola bilər kimisə SMS-i zəif olar, ruhdan düşməyə ehtiyac yoxdur. Əsas odur, həyatda daha güclü, daha prinsipial olarsınız ki, bu sənəti daha güclü təbliğ edə bilərsiniz. Bəli. Uğurlar hər birinizə. Siz də çox sağ olun. Sahil müəllim, buyurun. Çox sağ olun. Bəli, həmkarlarım dediyi kimi, bu bir yarışmadır. Heç kim həvəsdən düşməsin, ruhdan düşməsin. Sənət uğurlarınız davam eləyir. Siz gənc istedadlı şagirdlərsiz. Hər birinizə bir daha uğurlar. Təşəkkür edirəm. Elçin müəllim, buyurun. Uğurlar olsun hər birinə. Yəni, mənim həmkarlarım dediyi kimi, doğrudan da həvəsdən düşməsinlər. 12 il, 13 il öncə mən də belə bir yarışmada iştirak edirdim. Gəldim, 4-cü yerə kimi gəldim, sonra uduzdum. SMS yarışması idi. Maraqlıdır. Mən uduzanda çox dilxor oldum, pis oldum. Amma sonradan fikirləşdim ki, qismət beləymiş. Sonrası yaxşı oldu. Ona görə də uduzanda da yəni, pis olmayın. İnşallah gələcəyiniz qabaqdadır. Uğurlar olsun sizə. Əsmər xanım, siz də xahiş edirəm. Fikirlərinizi söyləyin, bölüşün bizimlə. İştirakçıların özlərinə və valideynlərinə halal olsun. Hər birinə uğurlar arzu edirəm. Bunlar qalın. Anar qardaşım. Bəli. Dünən bilirsiniz ki, mənim böyük qardaşımın bəli. Yubiley idi, 60 illik idi. Şahiqəmiz vətən təbrik edir. Təbrik edirik Şahiq bəy. Şahiq müəllim, 60 illiyiniz oldu. 100 yaşayasınız. Bəli, 1.60-da mən arzu edirəm Allahdan inşallah. Allahın izniylə. Sağımıza nəsib olmayasınız. Var olun. Amin. Çox sağ olun. Allah can sağ olsun. Bizim ağsaqqal sənəkarımızsınız. Böyük sənəkarımızsınız. Mən dünən demişdim, dedim əsgər ömrü arzu edirəm. 35 yaş. Gözəl, gözəl. Gözəl. Var olun.
Bəli. Hə, belə. Çox sağ olun, hörmətli müsahib heyəti. Mən səbirsizləşirəm ki, məlum olsun görək nədir nəticə. İlk növbədə mən bu həftəmizin belə deyək, liderini, hansı ki, qrupun qalibini müəyyən edəcək. Gələn həftə ona bir ifa götürəcəyik. Nuran Məhərrəmov. Nuran Məhərrəmov. Nuran Məhərrəmov. Alqışlar Nuran üçün. Və növbəti duelçilərimiz Pirnəzarova Raya. Buyur Raya. Murad. Murad buyursun. Kim? Növbəti. Bir də Sənan. Sənan. Anaroğlu, düzdürmü? Hə. Sənan Anaroğlu. Buyur Sənan. Murad Sənan, sən buyur. Murad sən də buyur, hər üçünüz buyurun səhnəyə. Hər üçünüz gözəl istirahatlı iştirakçılarsınız. Gələn verilişimizdə mübarizəni siz davam etdirəcəksiniz. Və Yaqub qardaşdan xahiş edək, bir də o səsi versin. Biz artıq bugün nəticələri bildirək. Təəssüf ki, biz yarışımıza stop deyəcək bir nəfər şəxs. Yəni, bu bir qalibiyyətdir, əziz yarışmanı siz bir nəfər tərk etməlidir. Yəni, bu qayda qanundur. Siz hər biriniz, 15 amma, nəfər, hər biriniz qalibsiniz. Bəli, bəli, bəli. Amma hər biri qalibdir. Mən də sizin sözünüzə qatılıram. Çünki özünüz də şahidsiz, müsiflər heyəti də, hər kəs şahiddir ki, seçim turunda o qədər hər bölgədən gəlmişdir, çox bölgələrdən gəlmişdirlər. Hər yaş qrupunda insan var idi, uşaqdan tutmuş, gənclərə qədər. Amma böyük bir mübarizə getdi və ələkdən sizlər keçdi, sizlər qəbul olundunuz. Deməli, siz qalibsiz, hər biriniz qalibsiz. Amma nəticələr belə olur ki, yəni nəticədə bir nəfər tərk etməlidir yarışmanı. Amma onu da təbii ki, tamaşaçılar təyin eləyir. Beləliklə, bugün çox... Bəli, bugün artıq bizim efirimizi tərk edir Hacıxanov Kamal. Hacıxanov Kamal, təəssüflər olsun ki. Kamal, bu bitmədi sənin üçün, bu bir imtihan idi. Bəli. Çox sağ ol, sən bugün bu yarışa gəldin, iştirak elədin, ustadın var olsun. Uğurlar arzu edirəm sənə, gələcək həyatında həmişə bol-bol nailiyyətlər və şanslar arzu edirəm. Həmişə də belə mübariz ol. İrəlidədir hər şey, səni hələ çox səhnələr gözləyir. Bəli. Biz buna inanırıq ki, sənin gələcəyin parlaq olacaq. Alqışlar gəlsin Kamal üçün. Və qaliblərimizi təbrik edək, qaliblərimizi. Bəli, Rafiz Afiqoğlu təbrik edirik, Rafiz. Röyal Ayazoğlu təbrik edirik və qeyd edeyim ki, Rafiz Afiqoğlunun SMS kodu 8-dir, Röyal Ayazoğlunun SMS kodu 10-dur. Çalışın, duelə saxlamayın öz iştirakçınızı və digər duelçilərimizi bir də adlarını Raya, Sənan və Murad. Murad. Hər birinə uğurlar. Nuran isə həftəmizin qalibi oldu. Bəli. Gələn həftə öz ifası ilə bizi sevindirəcək. Bəli. Hörmətli SASO sevərlər, çox sağ olun ki, öz vaxtınızı ayırıb bizim bu gözəl proqramımızı izlədiniz. Bizim proqramımıza burada bu gözəl iştirakçılar və dəyərin müsəriyyəti yaraşıq versə və o cümlədənə sizlərin köməyi var. Çox sağ olun, var olun. Sizin hər birinizə sağ söz ömrü arzu edirik. Gəlin görüşərək. Sağ olun, salamat qalın.